Salam dəyərli müəllimlər, xoş gördük hər birinizi. Sertifikasiya imtahanına hazırlaşan ibtidai sinif müəllimləri üçün sadəcə 7-ci sınağımızın izahını sizlərə təqdim edəcəm. Təbii ki, tək sertifikasiya yox, MİQ imtahanına hazırlaşan ibtidai sinif müəllimləri də bu suallardan yararlana bilərlər. İzahlara keçməmişdən öncə qeyd edeyim ki, müəllimlər, yeni dekabr qruplarına qeydiyyatımız davam edir. Həm MİQ, həm də sertifikasiya qrupları ətraflı məlumat üçün qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz və başlayaq suallarımızın izahına. Birinci sualımızda, verilmiş ədədində yüzlüklərin sayı 564 olarsa, 3x üstə gəl 2 ifadəsinin qiymətini hesablayın. Yəni, bizdə verilmiş ədədimiz 5600, burada x, daha doğrusu 56000, neçədirsə. İndi burada ədəddə yüzlüklərin sayı 564 deyir. Sən bilməlisən ki, müəllimlər, ədəddə neçə yüzlük var deyəndə, yüzdə neçə dənə sıfır var, 2 dənə. Ədədin axırından sıfırların sayı qədər rəqəm silirsən. İxtiyari bir ədəd yazaq. Məsələn, tutaq ki, 7, 3, 5. Belə bir ədəd verilib. 263735. Özümüzdən belə bir ədəd veririk. Əgər bizdə desə ki, bu ədəddə neçə yüzlük var, sən deyəcəksən ki, yüzlükdə 2 dənə 0 olduğuna görə buradan 2 dənə rəqəm siləcəksən. Qalacaq 2637. 1000 desə, neçə minlik var desə, buradan minliklərin sayı desə 3 dənə 0 siləcək. 3 dənə rəqəm siləcək. Yəni, ədədin axırından, ədədin sonundan sıfırların sayı qədər nə edirik? Rəqəm silirik. İndi burada bu sualda bizə verir ki, müəllimlər, yüzlüklərin sayı 564 olarsa. Yəni bu ədəddə yüzlüklərin sayı deyəndə sən bax buradan bu iki rəqəmi silirsən. Alınır nə? 5, 6, x. Yüzlüklərin sayı budur. Burada da sənə bunu məlum olaraq verib 564. Buradan bu nəticəyə gəlirik ki, demək x-imiz nəyə bərabərdir? 4-ə bərabərdir. Biz x-i 4 tapdıq müəllimlər. Bizdən isə 3x üstə gəl 2 ifadəsinin qiymətini 3 vurulsun 2 üstə gələk 2. 3 dəfə 2, 12, 2 də gələndə 14. Doğru cavab elədir B variantı. Növbəti suala baxırıq. Ədədləri cüt-cüt toplayanda 26, 34 və 36 alınır. İlkin 3 ədədin cəmini tap. Yəni, ilk 3 ədədin cəmini tap. Mən burada sizə bir dənə sadə, saniyə tələb eləyəcək qayda deyəcəm. Sonra isə yenə ətraflı izah eləyəcəm. Belə olan halda, müəllimlər, əgər sual sizə bu formada təqdim olunursa, ədədləri cüt-cüt toplayanda, ədədləri 2-2 toplayanda və 3 bu formada verilib və bu ədədlərin cəmini soruşursa, hər zaman toplayıb 2-yə böləcəksən. Necə? Yəni 26 üstə gələk 34 üstə gəlinsin 36 böləyək 2-yə. Bu da eləyəcək 96, 96-nı da 2-yə böləndə 48. Doğru cavab D variantı. Bu bizim qaydamızdır. İndi bu qayda hardan alınır? Necə gəlir? Gəlin bunu izah eləyək. Ədədlərimizi bilmirik. A, B, C götürək. Ədədləri cüt-cüt toplayanda ilkin 3 ədədin, yəni 3 ədəd deyirsə, demək 3 ədəddən söhbət gedir. Biz burada bunu belə yazacağıq. A üstə gələk B bərabərdir 26-ya. A üstə gələk C bərabərdir 34-ə. B üstə gələk C bərabərdir 36. Yəni elə bir formada yazılış yazmalısan ki, hər biri bir-birindən toplansın. Yəni A ilə C toplandı, A ilə B toplandı, B ilə də C toplandı. İndi bunları, bu sistemləri biz tərəf-tərəfə toplayırdıq. Hər tərəfindən 2 dənə A, 2 dənə B və 2 dənə C var. Yenə də 96 eləyir. Böləndə hər tərəfini 2-yə. A üstə gəl, B üstə gəl, C bərabər 48. Yəni bu şifahi dediyimiz əslində hardan alınan qaydadır? Baxın, buradan alınan qaydadır. Növbəti sualımıza baxırıq, müəllimlər. Ehtimalla bağlı olan bir sualdır. Torbada eyni ölçülü 9 qara, 6 ağ və 13 yaşıl şar var. Torbaya baxmadan ən azı neçə şar çıxarmaq lazımdır ki, hər rəngdə olan şardan bir ədəd çıxarıldığına əmin olaq. Neyləyəcəyik burada biz? Təbii ki, bu tipli məsələlərdə qeyd eləmişdik ki, hər zaman ən pis hala baxırıq. Yəni, ən pis hal odur ki, mənə deyir, hər rəngdən olsun. Mənim bəxtim gətirməyən halı hansıdır? Mən əlimi bir dəfə torbaya ataram. Ən yaxşı halda yaşıl, ağ, qara gələ bilər. 3 hala mən hər rəngdən əlimdə top ola bilər. Amma burada ən pis hal odur ki, torbaya mən əlimi 13 dəfə atdım, 13-də də yaşıl gəldi. Özdə ən çox, yəni sən daha çox çalışmalısan, belə deyək, məntiqi budur. Səndən istənilənin əksinə getməlisən. Sənə deyək ki, qardaş, hər birindən bir rəng olsun, qara, ağ, yaşıl. İndi sən əlini 13 dəfə torbaya atdın, 13-ü də ağ gəldi. Sonra 13-ün üzərinə 9 gələcəksən. Yəni məqsəd əlini torbaya daha çox atmaqdır. 13-də gəl 9. Artıq yaşıl top şar çıxarılıb, qara şar çıxarılıb. İndi torbada olan yaşıl və qara şar çıxarılandan sonra yerdə qalan şar nədir? Ağ. İndi mən mütləq əlimi növbəti dəfə
torbaya atanda mütləq də ki çıxan şar hansı olacaq? Ax, üzərinə sadəcə olacaq 1 gələcəksən. 13-ün üzərinə 9 üstəgəl 1 nə qədər elədi? 23. İndi fikirləşərsiniz ki, müəllim, niyə birinci 13-ü yazdıq? Bu ümumiyyətlə bir böyük bir dərsdə ehtimal. Biz bir mövzuda, yəni bir sınaqda maksimum bunun bir sualını, iki sualını sizə ətraflı izah edə bilərik. Amma dərsdən azı bundan 50-60 dənə sual işləyib mahiyyətini dərk eləmək lazımdır. Demək müəllimə deyə bilərsiniz ki, haqlı olaraq niyə müəllim birinci 6 üstə gəlmə? Biz dedik axı ən pis hal. Ən pis hal nə deməkdir? Sən daha çox əziyyət çəkməyin, torbadan daha çox daş çıxarmağın. Gördüm mən böyükləri topladım. 13 9 sonra da gəldim burada 1. Artıq ağla qara qutarandan sonra torbada qalan daş mütləq nə olacaq? Yaşılla qara qutarandan sonra mütləqdir ki ağ olacaq. Cavab elədi 23. Növbəti 4-cü sualla davam edirik müəllimlər. 4-cü sualımız düz bucağın özündən 5-də 3 hissəsi qədər kiçik olan bucaq neçə dərəcədir? Düz bucağı biz nə götürürük? 90 dərəcədə, yəni bu bizim düz bucağımız idi, 90 dərəcə. Özündən 5-də 3 hissəsi qədər kiçik olan bucaq. 90 dərəcənin 5-də 3 hissəsini tapaq. 90 vurulsun 5-də 3-ə. Nə eləyəcək bu? 5-5-ə 1, 95-ə 18. 18-i də 3-ə vuranda eləyəcək 54. Desəkdir, düz bucağın 5-də 3 hissəsi tamam, 54 dərəcə. Amma bizə deyir ki, 5-də 3 hissəsi qədər kiçik. Demək, 90 dərəcədən də bu 54 dərəcəni biz çıxmalıyıq. Cavabımız eləyəcək 36 dərəcə. Yəni, doğru cavab D variantı. 5-ci sualımıza baxırıq, müəllimlər. Kater çayın axını ilə 45 km yolu 3 saada getdi. Burada altından xətt çəkəcəyimiz isə çayın axını ilə sözünün olmasıdır. Və bu bizim çayımızdır, müəllimlər. Çayın istiqaməti, bu da bunun üzərindəki kater. Axını ilə dediyinə görə, təbii ki, sürətlər toplanacaq. Bu öz yerində. 45 km yolu 3 saada gedir. Demək, mən bu 45-i bölürəm 3-ə. Məsafəni zamana bölürəm, tapıram sürəti 15 km bölünsün saat. 15 km bölünsün saat nədir? Cavab 15 km bölünsün saat katerin çayın axını ilə olan sürətidir. Axın ilə sürətdə də biz demişdik ki, həmişə kater üstəgələk çay. Yəni, katerlə çayın sürəti toplanır, bərabərdir 15-ə. Burada da mənə şərt olaraq katerin sürəti çayın sürətindən 3 km çox olmağı verilib. Yəni, məlum olaraq hansısa bir ədəd yox, özü sənə 5 dəfə də çox verə bilər, 3 dəfə də çox verə bilər və ya 3 vahid də çox ola bilər. Bax, bu bizə verilib. İndi biz nə edəcəyik? Katerin sürətini bura yazıram, elə yazıram kater, burada yazıram çay. Yazıb ki, katerin sürəti çayın sürətindən 3 km bölünsün saat çoxdur. O zaman çayın sürətini mən x götürəcəm, kater x üstə gələ 3. Elə bil, deyir, bir ədəd o birindən 3 vahid çoxdur. Məsələ budur. Götürüb burada da yerinə yazıb, olduqca sadə olan bir təmliyimizi həll eləyəcəyik. X üstə gələ 3, üstə gəlinsin x bərabər 15. 2x bərabər 12, x də bərabər 12-ni 2-yə böləndə cavab eləyəcək 6 km bölünsün saat. 6 km bölünsün saat nədir? Çayın sürətidir. Çünki biz çayı x götürmüşdük. Çay bərabərdir 6 km bölünsün saat. Katerin sürəti nəyə bərabər olacaq? Kater bərabərdir. Katerdə x üstə gələ 3 idi. 6-nın üzərinə 3 gələndə 9 km bölünsün saatda katerin sürətidir. İndi mənə deyir ki, çox olarsa, geri qayıdarkən, aha, burada da bir balaca bir məntiq lazımdır ki, biz bunu ayırt edək. Çünki məntiqlə düşünəndə, əgər kater burada çayın axını ilə gedirsə, geriyə qayıdanda avtomatik nə olacaq? Axına qarşı. Axına qarşı sürət isə hər zaman kater çıxılsın çay olur. Eyni məsafədən söhbət gedir. Geriyə qayıdanda onda 45-i mən böləcəm nəyə? Katerin sürətindən çayın sürətinin fərqinə, yəni 9 çıxılsın 6-ya. 9-dan 6-nı çıxanda 3 qalır, 45-i də 3-ə böləndə 15 saat. Cavab D variantı. Sadəcə müəllimlər əzbərləyəcəksinizsə bu sizin deyil. Düzgün, həmişə biz hazırlığımızda, bax müəllimlərə mən bunu aşılayıram ki, maksimum şəkildə mahiyyətini dərk eləmək. 6-cı suala baxırıq. Həndəsə ilə bağlı çevirmənin bir yerdə tətbiq olunduğu bir sualdır. 1 hektar əraziyə eni 5 metr, uzunluğu 6 metr olan 200 ədəd daş üzlük döşəndi. Qalan sahəyə eni 5 metr olan 50 ədəd düz bucaqlı formasında kərpizlər döşəndi. Kərpizin uzunluğu neçə metrdir? Addım-addım həll olması məsələdir. Qeyri-adi nəsə yoxdur. Nəyə fikir verəcəyik? Bir də baxırıq. 1 hektar əraziyə. Mən əvvəlcə bu qalan sahəni tapmalıyam. Görək, nə qədər sahəyə daş üzlük döşənib. İndi burada da
Baxıram ki, bu daş üzlüyün eni var, uzunu var və neçə dənə getməyi var. Amma bu hektarı mən nəyə çevirməliyəm? Kvadrat metrə. Dəfələrlə demişik bundan öncəki dərslərimizdə, sonraki dərslərimizdə de deyiləcək. Bu çevirmələr olduqca vacib ve imtihana da hər dəfə düşür. Bir hektarımız, müəllimlər, bərabərdir 10.000 kvadrat metrə. Biz sahə vahidlərində bunun açılışını da demişəm. Kanalda var. Sahə vahidləri yazın, çıxacaq. 10.000 kvadrat metr. İndi eni 5 metr, uzunluğu 6 metr. Onda bir daşın, yəni bir daş üzlüyünün sahəsi nə qədərdir? 5-i vuracaqsan 6-ya, bərabər eləyəcək 30 kvadrat metr. Tamam. Demək, bir dənə daş örtüyünün sahəsi 30 kvadrat metrdir. Bizdə neçə dənə daş örtüyü var, üzlüyü var? 200 dənə. 200-ü vuracaqsan 30-a, görək nə qədər gedir? 2 dəfə 3, 6, sonunda da 6 dənə, 3 dənə 0. Yəni 6000 kvadrat metr. Demək, müəllimlər, daş üzlük döşənən sahə nə qədərdir? 6000 kvadrat metr. Ümumi sahə nə qədərdir? 10.000 kvadrat metr. Çünki ərazi 1 hektardır, yəni 10.000. İndi mən 10.000-dən çıxıram 6000-i. Nə qədər qalacaq? Qalır 4000 kvadrat metr. Bura yazıram qalan sahə. İndi qalan sahəyə də müəllimlər eni 5 metr olan 50 ədəd düzbucaqlı formasında kərpic düzürlər. İndi burada mən x filan heç nə yazmıram. Sənə bunu maksimum şəkildə sadə formada izah edirəm. Demək, artıq bu birinci hissəyinə qutardıq. Yəni bu kərpic daş üzünə qutardıq. İndi keçirik kərpicə. 4000 kvadrat metr sahə qalıb və bura 50 ədəd düzbucaqlı formasında kərpic gedəcək. Onda bir kərpicin sahəsini tapıram. Bu 4000-i bölürəm 50-yə. Bu sıfırların gedir. 40-ı 5-ə böləndə 8, sonra da 2 dənə 0. Yəni bura yazıram ki, demək böldük nə qədər alındı? Düz böldük biz. 40-ı 5-ə böləndə 8. Hə, burada bir sıfırın birini artıq yazmışıq mənimlər. 80 kvadrat metr. Həmişə riyaziyyatda nəyisə tapanda özünə sual ver ki, mən bu tapdığım nədir? İndi 80 kvadrat metr bizdə nə oldu? Bir kərpicin sahəsi. Tamam. Bir kərpicin sahəsi mənimlər. Bir kərpicin sahəsi 80 kvadrat metrdir. Sənin kərpicin də düzbucaqlı formasındadır. Həmin o düzbucaqlının da sənə enini verib. Eni də 5-dir. Uzunluğunu necə tapacaqsan? Çox sadə. 80-i bölərsən 5-ə bərabər 16 metr. Doğru cavab B variantı. İndi mən bunu izah edirəm deyə hələ biraz vaxtımız uzun gedir. Yəni yenə deyirəm, anlaşılmayan çətin məsələ tipi deyil. Sadəcə vaxt aparan bir tipdir. Mərhələli şəkildə çaşmamaqla düzgün yazmağa çalışmaq lazımdır. Növbəti 7-ci suala baxırıq. Cədvəl formasında bizə verilib, yaşlar verilib və say verilib. Yəni, 2 nəfərlik bir qrup var, hər şəxsin yaşı 30-dur. 3 nəfərlik qrupda hər şəxsin yaşı 20-dir. 5 nəfərlik qrupda hər birinin yaşı 10-dur. İndi mənə deyir ki, qrupdakı bütün şəxslərin orta yaşı hansı variantda verilmişdir? Neyəcəksən? Bu 2 nəfərlik qrupda hər bir kəsin yaşı 30-dursa, o qrupun, 2 nəfərlik qrupun yaşı nə qədər olacaq? 2-ni vurdun 30-u eləyəcək 60. 3 nəfərlik qrupda hər kəsin yaşı 20-dirsə, 3-ü vuracaqsan 20-yə eləyəcək 60. 5 nəfərlik qrupda müəllimlər, bir şəxsin yaşı 20-10-dursa, 5 dəfə də 10 elədi 50. İndi mənə deyir ki, qrupdakı bütün şəxslərin orta yaşı hansı variantda verilmişdir? Biz nə eləyəcəyik? Bu ümumi yaşları toplayıram. Yəni yaşları, bütün qrupun yaşlarını. 60-dan 60, 120. 120-nin üzərinə gələndə 170. 50 gələndə 170. Yazıram bura ümumi yaş. Bəs sayıları nə qədərdir? 2 üstə gəl, 3 üstə gəl, 5 elədi 10. Ümumi say. Yazıram ümumi say. İndi müəllimlər, ümumi yaş var, ümumi say var. Mən ədəd orta necə tapacağım? Orta yaş ədəd orta eyni anlayışdır. 170-i böləcəksən ona, sıfırlar gedəcək, qalacaq 17. Doğru cavabımız elədi D variantı. Növbəti 8-ci suala baxırıq. Müəllimlər, maraqlı sualdır. Bir kitabın qiymətinə 15 dəftər, 3 dəftərin qiymətinə 25 qələm almaq olar. 3 kitabın qiymətinə neçə qələm almaq olar? Bura baxıram. Bir kitabın qiymətinə 15 dəftər. Yazıram bura. Bir kitab bərabərdir 15 dəftər. Sonra davam edirəm. 3 dəftərin qiymətinə, həmişə bu məsələlərdə verilənləri yazın. Görək, nə alındıra bilirik? Qələm. İndi mənə deyir, 3 kitabın qiymətinə nə almaq olar? Yəni, neçə qələm almaq olar? Tamam. Bura bir fikir verək. Hardan başlamaq lazımdır?
Bir kitabın qiymətini 15 dəftər alınır, 3 dəftərin qiymətinə 25 gələr. Mən sənə indi sualı bu formada verirəm. Qardaş, 15 dəftərin qiymətinə neçə qələm almaq olar? Bax, bunu tapmaq lazımdır. Çünki sən 15 dəftərin qiymətinə neçə qələm olduğunu tapandan sonra, onsuz da kitab da 15 dəftərə bərabər olduğundan, həm də bir kitabın qiymətini tapacaqsın. Məntiq budur. İndi 15 dəftərə, yazıram 15 dəftərə neçə qələm almaq olar? Mən heç tənasüb də qurmaq olar, amma yenə də tənasübsüz bunu sənə maksimum şəkildə başa düşəcəyim formada. Özümü qoyuram sənin yerinə ki, sən bunu necə başa düşməlisən? Bax, 3 dəftərə 25 qələm düşür, 15 dəftərə. 15 dəftərin içərisində neçə dənə 3 dəftər var? 5 dənə. 5 dənə 3 dəftərlik var da. 10 da 15 dəftərə də 25-i 5-ə vuracaqsan, eləyəcək 125 qələm. Məlim, biraz qarışdı benim, bir də deyirəm. 3 dəftərə 25 qələm düşürsə, 15 dəftərə 125 qələm. Qardaş, belə bax da, 15 dəftər 3 dəftərdən nə qədər çoxdur? 15 dəftər 3 dəftərdən 5 dəfə. Onda 25 qələmdə də 5 dəfə çox olan qələm sayı neçə olacaq? 125 qələm. Bunu bitdi. İndi 15 dəftərə 125 qələmi tapdıq biz. Amma bizə deyir ki, dəftər yox, kitab olsun da, 15 dəftərində bir kitab olduğunu bilirəm. Demək, həm də mən deyə bilərəm ki, bir kitabım 125 qələmdir. Bunu çox rahat deyə bilərəm. Əla. Demək, bir kitabın 125 qələm olduğunu da mən bildim. Məndən isə bir kitabın yox, 3 kitabın qiyməti soruşur. 3-ü vuracaqsan 125-ə, nə qədər eləyəcək? 375. Doğru cavab elədi müəllimləri, Y variantı. 9-cu suala baxırıq. 4597 ədədindən 3 rəqəmli ədədi çıxdıqda, baxıb yazıram bura, 4597 ədədindən 3 rəqəmli ədədi bilmirəm də. Mən bu 3 rəqəmli ədədi bilmədiyimə görə bunu bir məhsul yaza bilərəm. Bura lap məhsul sözü yazıya çıx, x yaz, heç bir məna yoxdur. Fərqi yoxdur. Çıxdıqda alınan ədədin, yəni nəsə alınacaq da buradan təbii ki çıxan. Təkliklər mərtəbəsindəki rəqəm, yəni 4 rəqəmli ədəd alınır burada. İndi burada sənə nə deyir ki, təkliklər mərtəbəsindəki rəqəm 4 vahid azalır. Təkliklər mərtəbəsindəki rəqəm 7-dir. 7 4 vahid azalanda olacaq 3. Yüzlük mərtəbəsindəki rəqəm 3 vahid azalır. Təklik olunub yüzlük. 5-i 3 vahid azaldanda neçə eləyəcək müəllimlər? 2. Burada həmişə müəllimlərin, müdavimlərin beyni onda qarışır ki, bəs müəllim, onluq qaldı, minlik qaldı, sənə orada nəsə deməyincə, heç nə eləməyəcəksən. Mənə 7 rəqəmli ədəd verə bilər. 100 minlik mərtəbəsini dəyişər, onluq mərtəbəsini dəyişər, nə minliyə toxunar, nə təşliyə toxunar, nə 10 minliyə toxunar. Yəni, sənə nə toxunmursa, yəni nəyi dəyişmək demirsə, dəyişmirsən, olduğu kimi saxlayırsan. Yəni, 4 və 9 qaldı. Bu da nəyin tapılmasıdır? Çıxılanın tapılmasıdır da. Məhsul çıxılanı tapmaq üçün nə etmək lazımdır? Azalandan fərqi çıxmaq lazımdır. 4597-dən çıxıram 4293-ü. 4, 0, 3, 304. Bizə soruşa bilər sadəcə çıxılan nəyə bərabərdir və ya indi burada mən şərti dəyişmişəm. Çıxılan rəqəmləri cəmidir. Çıxılan rəqəmləri cəmidir. 3 üstə gəl, 0 üstə gəl, 4 bərabər elədi, 7. Doğru cavab A variantı. 10-cu suala baxırıq. Sonsuz sayda rəqəmlər sıralanmışdır. Sıranın 173-cü rəqəmi hansı variantda göstərilmişdir? Tamam, baxırıq burada nəyə müəllimlər? Rəqəmlərimiz neçədən bir təkrarlanıb? 1, 2, 3, 4, 5, 6. Baxırıq, burada bir təkrarlanan sıra deyirlər. Müəyyən bir dövr var. Sonra yenə 1, 2, 3, 4, 5, 6. Bak, gördünüz müəllimlər, bu formada, yəni 3, 0, 1, 4, 6, sonra 3, 0, 1, 4, 6, 3, 0, 1, 4, 6 bu formada təkrarlanana gedəcək. Bizə deyir ki, 173-cü rəqəm hansı variantda göstərilmişdir. Qayda, nə edirik bu tipli suallarda? Birinci, dövrün neçədən bir təkrarlandığını tapırıq, 6-dan bir təkrarlanır. Bu 173-ü bölürük 6-ya, bərabərdir 28 düşəcək, bunu artıq bölmək aydın məsələdir. Bölürsüz, qalığımız nə olur? 5. Qalıq qədər irəli sayırıq. Qalıq 1 qalanda 3 olar, 2 qalsa. Yəni, məndə qalıq 5-dir. Mən demək, bunu 5 dənə sayacam. Bu 1, 2, 3, 4, 5. Olacaq 5-ci rəqəm. Hansı? Y variantı 4. Məllim, qalıq qalmasa nə olur? Cavab, qalıq qalmasa sonuncu rəqəmi götürürük. Bu qədər. Sadə. Yəni, artıq bunu da bilirdinizsə, nə gözəl təkrarladınız, bilmirdinizsə, öyrəndiniz.
Bu qədər müəllimlər, yeni qruplarımıza, dekabr qruplarımıza qeydiyyat başlayıb. Ətraflı məlumat üçün başınıza qeyd eləmişdim. Yenə 051-501-63-41 nömrəsindən ətraflı məlumat ala bilərsiniz. Baxmayaraq ki, izahlarda nömrə təkrar-təkrar verilir. Yenə də müəllimlər baxıram, rəylərdə soruşur. Sualla bağlı öz rəylərinizi, suallarla bağlı təkliflərinizi videonun şərh bölümünə qeyd edə bilərsiniz. Bu qədər çəkilən əziyyətə rəhmən kanala abunə olub paylaşmağı unutmayın. İnşallah növbəti izahlarımızda görüşərik müəllimlər. Sağ olun.